Salam, hər vaxtınız xeyir. Bugün sizə idman oyunları normativinizi yenitmək lazım olduğunu göstərəcəm. Həmin bu normativlər aşağıda qeyd etdiyim ixtisaslarda var. Və ekranda da görürsünüz, 63-cü komissiya, yəni fizik tərbiyə və çalışqədəki hazırlıq müəllimliyi, 9 illik bazada 64.01 və 11 illik bazada 152-ci komissiyalarda fizik tərbiyə müəllimliyidir. Yəni bu ixtisasda oxumaq istəyənlər mütləq şəkildə 100 metr məsafəyə, görürsünüz burada yazıqda 100 metr məsafəyə qaçış, yerindən uzunluğa tullanma, gimnastik hərəkətləri və idman oyunları normativləri yenitməlidir. Bu gün sizə sadəcə idman oyunlarını necə yenitmək lazım olduğunu çəkəcəm və mütləq şəkildə, yəni ki, bu ixtisasları oxumaq istəyən şəxslər bu qeyd olunan 4 normativin hər birinin yerinə yetirməlidir. İdman oyunları haqqında ətraflı məlumat verəcəm. Azərbaycan Dövlət İdman və Gənclər Nazirliyinin təqdim etdiyi video material da var, ondan istifadə etmişəm və özüm hazırladığım material da var ki, aydın şəkildə izah etmişəm ki, hər bir abituriyent onu rahat şəkildə başa düşsün və həm normativ yerinə yetirə bilsin. Salam, hər vaxtınız xeyir. Bu gün sizə 63-cü komissiya, yəni fizik tərbiyə və çalışqədəki hazırlıq müəllimliyi ixtisasları üzrə və eyni zamanda 9 il və 11 illik kollecilərə fizik tərbiyə müəllimliyi üzrə qəbul imtahanı ilə bağlı normativləri göstərəcəm və ən maraqlı normativlərdən biri idman oyunları normatividir. Bu gün sizə hansı hərəkətlər olunur, onu əyani şəkildə göstərəcəm. İlk öncə metodik göstərişlər verəcəm, daha sonra isə tələbəm Həsənov Emin həmin normativləri yeritirəcək. Keçən il Həsənov Emin qabiliyyət imtahanından məqbul qiymət alaraq Azərbaycan Dövlət Bədən Tərbiyəsi İdman Akademiyasında məşqçi ixtisası üzrə əyani təhsil alır. Emin, Zeynal Hoca özünü təqdim elə, bir də ətraf məlumat verir. Mən Həsənov Emin, İdman Akademiyasının birinci kurs tələbəsi, məşqçilik fakültəsinin atletika ixtisası üzrə oxuyuram. Vüsət müəllim, yəni Vüsət Azov müəllim, yəni 3 ildən artıqdır ki, mənim müəllimimdir. Həm müəllim kimi, həm dost kimi, yəni bizə dayaq olub. Yəni müəllimin xahiş elədi, yəni onun sayəsində yəni gəldi bu gün sizə çəkiş edib. Yəni müəllimin dedikləri, metodik və saatları sizə göstərmək. Bəli, indi mən sizə eyni şəkildə göstərdiyimiz yerə lazımdır. Emin də o hərəkətlərə baxacaq və daha sonra icrasına keçəcək. İdman oyunlarında ilkin hərəkət futbol topu ilə belə deyək, hərəkətimizdir və biz burada göstərilən maneələr var. Həmin maneələri arasında topla hərəkət edirik və orada göstərilmiş nöqtədə artıq biz qapıya zərbə endirəcəyik. Ekranda da görürsünüz, idman oyunlarının sxemi bu şəkildə qurulur və mən həmin ölçüləri müvafiq olaraq tətbiq etməyə çalışmışam və artıq həmin göstəricilər uyğun olaraq normativləri Gənclər və İdman Nazirliyinin göstərdiyi təlimat uyğun çəkəcəm. Həmin videonu paylaşacağım, həm də ki, eyni şəkildə onu göstərəcəm. İlkin növbədə siz topla hərəkət edirsiniz. Yəni burada çalışmaq lazımdır ki, topu ayağınızda, yəni düzgün şəkildə ram edə biləsiniz və burada düz bizə maneələr biraz balacadır, amma orada xüsusi avadanlıq olur. Ola bilsin, yəni maneə yuxarı olar, 1 metr, 2 metrə yaxın hündürlük olar, yaxud da ki, elə bu şəkildə maneələr olar. Və biz buradan sol tərəfdən hərəkət edərək getdik. Yəni burada əsas məsələ maneələri rahat keçməkdir. Və biz burada maneələri keçdikdən sonra və yekun olaraq demək orada 4 maneə var. 4 maneə keçəndən sonra o handball qapısı. Handball qapısına topu güclü zərbə ilə vururuq. Daha sonra isə yaxınlaşırıq handball topuna və handball topuna yaxınlaşdıqdan sonra handball topunu götürürük və topu çiliyə-çiliyə işarələmiş yerə azı bir 2 metr qalmış, topu çiliyə-çiliyə 2 metr qalmış sağ çiyindən yaxud sol çiyindən, təbii ki, burada namizədlərin yəni əl hansı üstünsə onu yerinə yetirir və topu çiliyə-çiliyə gəlirik. Topu çiliyə-çiliyə gəlirik və satmağa az qalmış, yəni satmağa az qalmış biz sağ çiyindən, təbii ki, mən sağ əlindən həkirdim, sağ çiyindən zərbə endiririk və güclü zərbə endiririk. Daha sonra isə biz yaxınlaşırıq basketbol topuna, basketbol topunu götürürük və bura topu çiliyə-çiliyə gələcəyik biz və topu çiliyə-çiliyə yenə də maneələrdən keçiririk. Topu çiliyə-çiliyə gəlirik, yenə də maneələri keçiririk və bu şəkildə sürət şəkilləsi maneələri keçirəsiniz. Məsələn, burada hərəkət düzgün icra edərək maneələri keçməkdir və maneələr toxunmursunuz və bura gəldikdə artıq həmin bu xüsusi nöqtə var. Xüsusi nöqtəyə gəldikdən sonra topu səbətə doğru şəkildə atmağa çalışırsınız və təbii ki, səbətdən keçirdik topumuzu və daha sonra
voleybol topuna doğru gedirik. Və voleybol topunu da götürürük buradan. Voleybol topunu götürdükdən sonra oradakı məsafəyə doğru 3 dəfə topu biz yuxarı 1 metr hündürlükdəki məsafəyə qaldırırıq və bu şəkildə 3 dəfə bu hərəkəti icra edirsiniz. Və 3-cü topu götürdükdən sonra həmin bu qeyd olunmuş məsafəyə gəlir və burada servis, yəni voleybolda servis var. Servislə xüsusi işarə olunmuş məsafə var. Həmin məsafəyə bunu servis şəklində vururuq. Və mən ekranda gördüyünüz bu sxemi canlandırmağa çalışdım və sonda voleybol servisini etdikdə burada xüsusi yer olacaq. Həmin yerə siz o servisi düzgün şəkildə daxil etməlisiniz. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin təqdim etdiyi video təlimatı mən paylaşdım. Həm müqayisəli şəkildə sonra gördünüz və indi tələbəm Emin göstərilən bütün normativlər acil şəkildə, sürətli şəkildə bunu etməyə çalışacaq və yekunda mən yenə də onun balların hesablama qaydasını sizə göstərəcəm ki, hansı şəkildə ballar hesablanır və Emin'in etdiyi hərəkəti sizdə təkrarlayaraq qabiliyyət imtahanından məqbul qiymət əldə edə bilərsiniz. 1 Əla, getdin voleybol topuna, voleybol topuna, dayanma. 3 dəfə, 3 dəfə. Qabağa, biraz qabağa. Dövlət İmtahan Mərkəzinin nəşr etdiyi bədən tərbiyəsi və idman istiqaməti üzrə xüsusi qabiliyyət jurnalı əldə edərək siz burada normativləri daha ətraflı şəkildə oxuya bilərsiniz və eyni zamanda burada qeyd olunmuş metodik tövsiyələrə əməl etmək daha yaxşı olardı. Və qeyd olunan idman oyunlarını burada sxemdə yenə sizə göstərirəm. Maneələr arasındakı məsafə 3 metrdir və biz olduğu kimi onu çəkmişik. Və burada Emin'in etdiyi səhv hərəkətdən biri olur ki, basketbol topuna yaxınlaşanda burada sağdan hərəkət etməlidir, amma soldan hərəkət edibdir. Ona görə də Emin'in oradan bir balı kəsdir, yəni səhv hərəkət etdiyinə görə və eyni zamanda burada yəni bütün normativləri hər birini yerinə yetiribdir. Və burada da görürsünüz, vaxt məsələsi var. Yəni 35 saniyədən tez yerinə yetirdiyinə görə, yəni onun demək olar normativi tam yerinə yetiribdir. Əgər 35 saniyədən gec yerinə yetirsə, 2 bal çıxılır. Məsəl üçün, bütün hər bir hərəkəti edib, yəni lakin 35 saniyə yox, 36, 37 və ya daha yuxarı saniyə edibdir. Ona görə də onun balı 2 bal kəsir, ta ki 8 bal olur. Amma Emin burada bütün hərəkətləri düzgün yerinə yetirib. Yəni bir dənə sadəcə basketbolda getdim kimi, yəni sağdan getməli, soldan gedib 1 bal ona çıxılır və voleybol topu ilə hərəkət edəndə də orada texniki səhvə yol verib. Yəni 1 bal da oradan çıxılır və beləliklə Emin 8 balla qiymətləndirilir. Yəni ki, bu da artıq burada hər birini oxuya bilərsiniz, meyarlar var ki, hansı nəticəyə görə hansı balla qiymətləndirilir.